Şəmkir rayon polis şöbəsindən rayon ərazisindəki AB otel kompleksinə daxil olan Məşədibad Hamamı adlı spa mərkəzinin sanitar karantin qaydalarına zidd olaraq gizli şəkildə fəaliyyət göstərməsi barədə məlumat daxil olub. Polis əməkdaşları dərhal adı çəkilən ünvana gələrək obyekt işçiləri və müştərilərdən ibarət 23 şəxsi polis şöbəsinə gətiriblər. Şöbədə onlarla profilaktik söhbətlər aparılaraq karantin rejiminin qaydaları izah olunub. Mərasim iştirakçılarından 18 nəfər barəsində İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsi ilə protokol tərtib edilərək 200 manat miqdarında cərim edilib. Spa mərkəzində masaj xidmətləri göstərən Üsalə Babayeva, Türkay Cəlilova və 3 müştəri Nağı Həsənov, Cavid Hüseynov, Samir Məmmədov barəsində protokol tərtib edilərək baxılması üçün məhkəməyə göndərilib. Məhkəmənin qərarı ilə spa mərkəzinin işçiləri 200 manat cəlm edilib, müştərilər isə 8 sutka müddətinə inzibati qaydada həbs olunub.